Salam hörmətli izləyicilər, hər birinizi xoş gördük. Mən FES Tədris Mərkəzinin Kurikulum və Riyaziyyat Təlimçisi Hikmət Mürsəlov. Bugünkü videomuzda sizə kursumuz tərəfindən təşkil olunmuş əyani sınağın riyaziyyat üzrə olan suallarına izah verəcəm. Siz də bu əyani sınaqlara qoşulmaq istəyirsinizsə, gördüyünüz 055-527-2599 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Qeyd edək ki, bu sınaqlar kompüter vasitəsilə təşkil olunduğuna görə sizin həm kompüterdən istifadə etmə bacarıqlarınız inkişaf etmiş olacaq, həm də əsl imtihan ababası olduğuna görə sizdə imtihan həyəcanı azalmış olacaq. Keçid alırıq birinci sualımıza, başlayırıq bu sualı izah eləməyə. Sürəti 21 km bölünsün saat olan kater, axma sürəti 3 km bölünsün saat olan çayda axın ilə və axına qarşı cəmi 12 saata 240 km yol getdi. Buna əsasən katerin axın ilə getdiyi yolun uzunluğunu tapın. Yəni biz burada görürük ki, bir dəfə axına qarşı gedib, bir dəfə isə axın ilə gedib. Ona görə biz bunları ayrı-ayrı hesablamalıyıq. Bizə katerin də sürəti verilib, çayın da sürəti verilib. Gəlin biz də burada qeyd edək ki, birinci axın ilə. Axın ilə, ikincisi isə axına qarşı və avtomatik yadımıza düşür ki, axınla olanda, yəni kater çayın axını ilə getdikdə sürətlər toplanmalıydı. Ona görə biz 21 ilə 3-ü topluyuruq, bu olur 24. Axına qarşı olanda isə sürətlər çıxılmalıdır, ona görə 21-dən 3-ü çıxırıq, alınır 18. Yəni, bu katerin axın ilə sürəti 24-dür, amma axına qarşı sürəti 18-dir. İndi isə biz görürük ki, cəmi 12 saat yol gedib. Amma axın ilə neçə saat gedib və yaxud axına qarşı nə qədər gedib, bunu bilmirik. Müxtəlif zamanlarımız var. Yəni, bir ədəd T yoxdur da, burada iki ədəd zaman var. Ona görə gəlin biz birinci sürəti, axın ilə olan sürəti 24-dür. Vuraq bir A-ya. Bax, bu A olsun, B deyək. Axın ilə getdiyi zaman üzərinə gəlinsin, bu dəfə 18 olacaq sürəti, bu dəfə vurulsun 1. Çünki ayrı zamanla qayıdıb, zamanlar ayrı-ayrıdır. Və bərabərdir, ümumi yolun uzunluğu 240 km-dir. Bərabər edirik, 240-a. Yəni, niyə belə bir ifadə yazdıq, bir daha təkrar edirəm. Bu 24, axın ilə olan sürətdir. Anı isə işarə eləmişik zamana, getdiyi zaman budur. 18 isə axına qarşı olan sürət idi və burada da bir B zamanı qoyuruq ki, bu qədər yol gedib. Bu ikisini topluyuruq, çünki cəmi 240 km yoldur və bu A ilə B-nin də cəmi nə qədərdir? 12 saat həm gedməyə, həm qayıtmağa 12 saat vaxt sərf edib. Ona görə A üzərinə gəlsin B-də bərabər olacaq 12-yə. Yəni biz burada nə görürük? Sistem tənliyi görürük. Bunu həll etmək üçün də ən gözəl üsul əvəz etmək üsuludur. Əgər burada A və B təkdirsə, bizim üçün rahat olar ki, əvəz etməyinə yazaq. A-nı əvəz eləyək. A buradan bərabər olar 12 çıxılsın B-yə. Bax, bu ifadəni biz artıq A-nın yerinə qoyub davam eləyə bilərik. Yazırıq ki, 24 vurulsun A-nın yerinə bu götürdüyümüz ifadəni yazırıq 12 çıxılsın B. Üzərinə gəlsin 18 vuraq B. O da bərabərdir 240-a. Ardını hesablamaq üçün də 24-ü vururuq 12-yə. Bu da 288 idir. Yazırıq 288. Çıxma işarəsi qoyuruq. 24-ü B-yə vurduqda 24B. Üzərinə gəlsin 18B. Bərabərdir 240-a. Ardını da hesablamaq üçün 288 olduğu kimi qalsın. Burada 24B-dən 18B-ni çıxsaq qalacaq 6B. Çıxması ilə yazırıq 6B. Bərabərdir 240-a. 288. 240-ı keçirik bərabərliyin sol tərəfinə olur çıxılsın 240. 6B-ni isə sağ tərəfə keçirik olur müsbət 6B. 288-dən 240-ı çıxdıqda cavab edir. Qırx səkkiz bərabərdir 6B-yə, B də bərabərdir 48, 6-ya böldüyü də 8. B nə idi? Qayıtdığı zaman idi, yəni axına qarşı olan idi. Cavab 8 olur. Bəs x-ımız neçə idi? Bax, biz burada yazmışıq ki, yuxarı bir daha baxaq, A üzərinə gəlinsin B 12-dir. Əgər buradan B 8-dirsə, deməli A da 4-dür.
İndi bizdən nə istəyir? Katerin axını ilə getdiyi yolun uzunluğu tapın mənimlər. Axını ilə deyirsə, axın ilə olan zaman 4'dür. Bax, bunu indi tapdıq. Zaman 4'dür. 4 vurulsun. Sürət isə 21'dir. Yox, bizdən bir dəqiqə. Axın ilə getdiyi yol istəyir. Bəli, zaman vurulsun. Axın ilə deyildiyinə görə sürətlər toplanır. 21 üzərinə gəlsin 3. 4'ü də vururuq biz 24'ə. Bunun da cavabı edir 96. 96 da hansı bənddədir? C bəndində. Keçid alırıq ikinci sualımıza. Bərabərsizliyə aid olan bir sualdır. Bu bərabərlikdə X-ın ala biləcəyi natural qiymətlərin cəminin 7'də bir hissəsini tapın. Əvvəlcə görək ki, buradan X hansı qiymətlər ala bilər. Baxın, bu bərabərsizliyi həll etmək üçün həmişə deyirik ki, biz elə etməliyik ki, burada X tək qalsın. Baxın, orta hissədə görürük ki, X-ı 4'ə vurublar, sonra üzərinə 6 gəliblər. Burada hər nə əməl baş veribsə, biz onları tərsini etməliyik ki, axırda X olduğu kimi qalsın. Məsələn, 4X-ın üzərinə 6 əlavə ediblər, biz də buradan 6 çıxmalıyıq. Amma 6 çıxanda bərabərsizliyin hər tərəfindən çıxmaq lazımdır. Həm sol tərəfi, həm ortası, həm də sağ tərəfindən. Ona görə gəlin sadələşdirək. Burada 12 vurulsun 2-ni birbaşa 24 kimi yazaq. Kiçik bərabərdir. 4x üzərinə gəlsin 6. Yenə kiçik bərabərdir. 90 bölünsün 2-ni birbaşa 45 kimi yazaq. Və hər birindən 6 çıxaq. 24-dən 6 çıxanda cavab edir 18. Kiçik bərabərdir. Burada 4x üzərinə gəlsin 6-dan da 6 çıxanda 4x olduğu kimi qalır. 45-dən isə 6 çıxanda 39 olur. Belə bir bərabərsizlik alırıq. Yenə də burada x-i tək saxlamaq üçün biz görürük ki, 4x-dir. X-i 4-ə vurublar. Deməli, biz də 4-ə bölməliyik. Sadəcə, yenə bərabərsizliyin hər tərəfini 4-ə bölürük. 18-i 4-ə böləndə təxmini 4,5 alınır. Tamla alınsa da narahat olmayın. Belə yazın. Burada x olduğu kimi qalacaq. Çünki 4x-i 4-ə böləndə x qalır. Yenə işarəmizi qoyuruq, 39-u isə 4-ə böləndə təxmini 9 tam neçəsə eləyir. İndi biz görürük ki, x hansı qiymətlər ala bilər? 4 ala bilməz, çünki 4,5-dən böyük bir şeydir. Bizə tam ədədlər, natural həllər lazımdır. Bax, yazıb ki, natural qiymətlər. Deməli, 5 ola bilər, 6 ola bilər, 7 ola bilər, 8 ola bilər, 9 da ola bilər. Çünki 9 tam neçəsə, bax, bura qədər gələ bilər. Deməli, 9-un özü də ola bilər. Bu qiymətlərin cəmini istəyir bizdən. Biz də bunları toplasaq görərik ki, bunların cəmi 35 eləyir. Bu 35-in də 7-də 1 hissəsini tapmaq üçün vururuq 7-də 1-ə. 35-də 7-yə böləndə cavab alınır 5. Düzgün cavabımız olacaq D bəndində. Keçirik 3-cü sualımıza. 6 qara, 9 ağ, 11 qırmızı top olan torbadan eyni anda ən az neçə top çıxarmaq lazımdır ki, çəkilən topların içində 3 ədəd qara top mütləq olsun. Biz ehtimal məsələlərində demişik ki, əgər bizə dəqiq rəng adı verirsə, bax deyir ki, 3 ədəd qara top olsun. Bunu mütləq verdi bizə. Biz nə etməliyik? Qara sözünü bizə veribsə, biz qara sözünü buradan silək, amma qalanlarını toplayaq. Ağla qırmızını. Yəni, 9 üzərinə gəlsin 11. Bunları toplayanda edir 20. Və aldığımız bu 20-in üzərinə neçə ədəd istəmişdirsə, 3 ədəd istəyib. Gəlirik 3-ü, cavab alınır 23. Düzgün cavab olacaq C bəndi. Gəlirik 4-cü sualımıza. Aysey fikrində bir ədəd tutdu. Əvvəlcə bu ədədin 3-də 1 hissəsinin üzərinə 12 əlavə edib, daha sonra isə alınan ədədin 2 mislini hesablayaraq 120 aldı. Aysey fikrində hansı ədədi tutmuşdu? Gəlin, biz də fikrimizdə tutduğumuz bir ədədə x deyək, yəni x-lə adlandıraq ki, tənliyi qura bilək. Tutaq ki, bu ədədimiz x-dir. Yazırıq x. Bu x-ın 3-də 1 hissəsi nə deməkdir? Onu elə 3-də 1-ə vurmaq deməkdir. Və bunun üzərinə 12 əlavə edib. Biz də 12 əlavə etdik. Belə bir ifadə alındı. Və sonra isə alınan ədədin 2 mislini, yəni 2-yə vururuq. Neçə alırıq? 120. Bütün dediklərini elədik. Baxın, x-ın 3-də 1 hissəsinin üzərinə 12 əlavə elədik. Sonra bu ifadənin də 2 mislini bərabər elədik 120-yə. Sadəcə bunu hesablamaq lazımdır. Daha qısa hesablamaq üçün də mötərizənin içərisindəki əməli yazırıq. 3-də 1 x üzərinə gəlsin 12-yə bərabərdir. Görürük ki, burada 120-ni 2-yə bölsək 60 olar.
60 yazırıq. Qalanını da hesablamaq üçün yenə 3-də 1x qalır. Bərabərdir. 60-dan 12 çıxanda 48 edir. Buradan da bir dəqiqə. Bəli, bu ifadədən x-i tapmaq üçün x bərabərdir yazırıq. 48-i vururuq 3-ə. Bununla cavab edir 144. 144 hansı bənddədir? D bəndində. Keçid alırıq 5-ci sualımıza. İclas 13:30-da başladı. Başlama vaxtı verilib. Əvvəlcə rəhbər 13 dəqiqə çıxış etdi. Daha sonra 6 nəfər hərəsi 8 dəqiqə olmaqla çıxış etdi və çıxışlar arası fasilə 1 dəqiqə oldu. Ən sonda isə rəhbər iclası bitirmək üçün yenə 7 dəqiqə çıxış etdi. Buna əsasən iclas saat neçədə bitdi? Bu verilənləri biz bir-bir toplamalıyıq ki, görək ümumi iclas nə qədər vaxt tələb edib bizdən. Deməli, başlama vaxtı neçədir? 13:30. Biz də yazırıq 13:30. Daha sonra rəhbər 13 dəqiqə çıxış edib iclas başlayandan sonra. Ona görə bunun üzərinə 13 dəqiqə gəlirik. Bu dedir 13:43. Rəhbər çıxış etdikdən sonra 6 nəfər hərəsi 8 dəqiqə olmaqla çıxış ediblər. Biz də 6-nı vururuq 8-ə. Görək, bunlar nə qədər çıxış ediblər ümumi? 48 dəqiqə. Deməli, 13:43-ün üzərinə də təzdən biz 48-i əlavə eləməliyik. 48 dəqiqədə bunlar danışıblar. Bunu da əlavə edəndə, mənimlər, toplayanda 3-ün üzərinə 8 gələndə 1 yazırıq 1 yadda. 4-ün üzərinə 4 gələndə 8 edir. 1 də yaddaydı 9 yazırıq və 13 də olduğu kimi qalır. Və biz bilirik ki, bunu belə saxlaya bilmərik. Çünki elektron saatda 91 deyə bir dəqiqə yoxdur. Ona görə bax bu 91-dən 1.60 götürürük. Yəni 1 saat götürürük. 1 saatımız 60 dəqiqə olduğuna görə veririk sol tərəfə. Bax bu olur 14. 91-dən də 60 çıxdığımıza görə burada 31 qalır. 14:31. Daha sonra nə etməliyik? Ən sonda rəhbər 7 dəqiqə çıxış eləyib. Bunu da üzərinə gəlməliyik. 14:31-in üzərinə də 7-ni gələk. 14:31 üzərinə gəlsin 7 dəqiqə. Bu da edəcək 14:38. Amma hələ də bitmir. Çünki bizə deyilmişdi ki, çıxışlar arası fasilə 1 dəqiqədir. Və biz görürük ki, 6 nəfər çıxış eləyiblər. Bundan əlavə rəhbər də 2 dəfə çıxış eləyib. Yəni 8 dəfə çıxış olub. Bəs bunların neçə arası var? 7 arası var. Ağac aralıq məsələlərini xatırlayan, əgər 8 dəfə çıxışımız varsa, deməli bunların 7 arası olub. 7 arada hərəsi 1 dəqiqədən eləyir 7 dəqiqə eləyəcək. Ona görə biz də 14:38-in üzərinə axırda yenə 7 dəqiqəni gəlməliyik. 14 olduğu kimi qalır. 38-in üzərinə 7 gələndə də 45. Düzgün cavabımız olur. 14:45, yəni Y bəndi. Keçirik 6-cı sualımıza. 6-cı sualımız tənliyidir. Bir tənliy verilib və bu tənliydə X-in qiymətinin 3-də 1-nin 4 mislini tapmağımız istənilir. Yəni, biz X-i tapdıqdan sonra onun 3-də 1 hissəsini tapırıq, sonra da onun 4 mislini tapırıq. Bunu hesablamaq üçün də ardıcılığa riayət eləmək lazımdır. Bu tip misallarda, bu tip tənliklərdə biz çalışırıq ki, həmişə mötərizəni bütöv saxlayaq və mümkün qədər axıra saxlayaraq parçalayaq. Bax, görürük ki, bu mötərizəli ifadə və üzərinə gəlsin 50-200 eləyib. Deməli, bu ifadənin qiyməti 150 imiş ki, onu 50 ilə toplayanda 200 eləyib. Ona görə biz rahat yaza bilərik bu ifadəni. Mötərizə açırıq 3 vurulsun, 8x üstə gəl 28, mötərizələri bağlayırıq və bunu bölürük 2-yə, bərabər qoyuruq 150-yə bərabər olur. Yəni, bir daha deyirəm, bu gördüyünüz ifadə 150 imiş ki, üzərinə 50 gələndə 200 alınıb. İndi burada əslində mötərizələri biz ata bilərik. Gəlin mötərizələrimizi siləyək. Soldan bir mötərizə siləyirik, sağdan bir mötərizə siləyirik. Bax, bu ifadənin cavabı da 150-dirsə, deməli, soldakı ifadəmiz neçə imiş? 300 imiş ki, 300-ü 2-yə böləndə 150 alınıb. Biz də yazırıq 3 vurulsun, 8x üzərinə gəlsin 28, bərabərdir 300-ə. Yəni, 150-ni 2-yə vurduq. Yenidən bunu həll etmək üçün bax, bu ifadəyə baxmalıyıq. Bu ifadə nə imiş ki, 3-ə vuranda 300 eləyib? Deməli, 100 imiş. Biz də yazırıq 8x üzərinə gəlsin 28 bərabərdir 100-ə.
8x bərabərdir 100-dən 28 çıxanda 72 edir. X də bərabərdir 72-ni 8-ə böləndə 9 edir. X-i tapdıq 9. Amma tərsmirik, bax bu 9-un 3-də 1 hissəsini tapmaq lazımdır. 9-u vururuq 3-də 1-ə. Burada ixtisar gedəcək, yəni 9-u 3-ə böləndə 3 qalacaq. Və axırda da bu 3-ün 4 mislini istəyiblər bizdən. 3-ü də vururuq 4-ə, düzgün cavab edir 12. Yəni C bəndi. Gəlirik 7-ci sualımıza. Avtobus 10:00-da 60 km bölünsün saat sürətlə A məntəqəsindən yola çıxır. Onun ardınca eyni məntəqədən 13:00-da mini maşını da çıxır və 2 saat sonra avtobusa çatmış olur. Minik maşının sürətini tapın. Bax, biz görürük ki, birinci avtobus yola çıxır, düzdür? Avtobus saat 10 tamamda yola çıxır. Sürəti də verilib bizə. Onun ardınca eyni məntəqədən 13:00-da kimsə yola çıxıb və o da 2 saat sonra gəlib avtobusa çatıb. Baxın, bu avtobus 10-da yola çıxıb, 13-də isə o bir avtobus yola çıxıb. 3 saat vaxt keçib və 2 saat sonra da görüşüblər, gəlib çatıb ona. Deməli, bu avtobus 5 saat yolda olmuş olub. Görə bilirik, baxın, 10:00-da yola çıxıb, 13-də isə o biri yola çıxıb və 2 saat sonra, yəni saat 13:00-dan başlayandan 2 saat sonra gəlib çatıb. 2 saat burada keçirsə, buradan 13:00-a qədər də 3 saat vaxt var. 3 saat burada, 2 saat da burada. Deməli, bu avtobus 5 saat yolda olub. Biz də onun sürətini, yəni 60-ı, vururuq onun zamanına 5-ə, bərabər edirik 300-ə. 300 kilometr yol. Deməli, 300 kilometr yol getmiş olur. Və biz yolu bilirik, 300-dür. Minik avtomobilində getdiyi zamanı bilirik. O cəmi 2 saat yolda olub. Çünki o get çıxıb da, saat 13:00-da olub. Deməli, bu 300-ü də 2-yə bölsək, onun sürətini tapmış olarıq. Cavab eləyəcək 150 B bəndi. Yəni, burada mənimlər, bax, bu yazdığım 300, ümumiyyətlə, bu düstur həmin sürət düsturudur. Baxın, 60 bunun sürəti idi, V vurulsun, T də onun zamanı idi. Bərabər idi, S-i gedilən yolu tapdıq. Sonra da o biri maşının, yəni artıq S-ini bilirik, yolu bilirik. Ona görə böldük onu zamana, tapdıq onun sürətini. Bax, həmin düsturdan bu düzgün cavabı tapmaq olur. Gəlirik 8-ci məsələyə. Biri digərindən 7 dəfə kiçik olan 2 ədədin cəmini 280-dir. Bu ədədləri tapmaq lazımdır. Qeydlərimizi silirik. Biri digərindən 7 dəfə kiçikdirsə, deməli, ədədin biri x-dir, digəri də 7x-dir. Görürük, biri o birindən 7 dəfə böyüdür. Bunların cəmi 280 edirsə, biz də topluyuq, 280-ə bərabər edirik. X ilə 7x-ı toplayanda 8x edir. 8x bərabərdirsə 280-ə, x də bərabərdir. 280-i 8-ə böləndə 35. Bu, birinci ədədimiz idi, x idi. Bəs 7x neçədir? X-in yerinə 7-ni vururuq 35-ə, bunun da cavabı edir 245. Deməli, ədədlərimizdən biri 35, digəri 245-imiz. Düzgün cavab verməli olacaq. Keçirik 9-cu sualımıza. Bu dəfə məsələ aşağı hissədə qalsın ki, biz yuxarıda onun rahat həlli yolunu yaza bilək. Hər hektardan 3000 kilogram məhsul yığıldığı məlumdursa, eni 200 metr, uzunluğu 600 metr olan sahədən neçə ton məhsul yığılar? Bax, bu en ilə uzunluq bizə niyə verilib? Bu sahəni tapmaq üçün. Görək, bu sahə nə qədərdir? Sahəni də tapmaq üçün onun enini uzunluğuna vururuq. Eyni ilə düzbucağının sahə düsturu kimi. Ona görə S bərabərdir, yəni sahə bərabərdir. 200 metr vurulsun 600 metrə. Bunun da cavabı edir 120 min metr kvadratı. Sahə bu qədərdir. Və bu sahəni tapandan sonra, bax, bu metr kvadratını da biz hektara çevirməyik, çünki söhbət hektardan gedir. Bu deyir 12 hektar. Yazırıq 12 ha. Daha sonra biz bilirik ki, 1 hektara 3000 kilogram məhsul yığılır. Bax, yazaq. Yazaq ki, 1 hektara 3000 kilogram məhsul yığılır. Bəs 12 hektara nə qədər yığılır? Tənasib qururuq. Bəs 12 hektara nə qədər yığılır? Bunu da hesablamaq üçün biz nə edirik? Elə 12-ni vururuq 3000 kilogramı.
3000 kiloqrama vuranda edir 36000 kiloqram. Və bunu da tona çevirəndə 36 ton eləyir. Yəni 1000-ə bölürük, olur 36 ton. Çünki kiloqramla ton arasında 1000 kiloqram fərq var. 36 da bizim C bəndimizdədir. Düzgün cavab olur C bəndi. Və keçid alırıq 10-cu sualımıza. 38492 ədədini minliklərə qədər yuvarlaqlaşdırıb, sonra da 200 dəfə, 250 dəfə azaltsaq, alınan ədəd neçə olar? Əvvəlcə bu ədədi minliklərə qədər yuvarlaqlaşdıraq. Bax, yazırıq 38492. Minliklərə qədər deyirsə, təklik, onluq, yüzlük, minlik. Bax, bura qədər yuvarlaqlaşmalıdır. Ona görə özündən sonrakıya baxıraq. 5-dən kiçik olduğuna görə bu 8-i artırmağa ehtiyac yoxdur. Yəni, bunu yuvarlaqlaşdıranda cavab olur elə 38000. Qalanlarını 0 edirik. Yəni, bu 5-dən, bu 4 əgər başqa bir rəqəm olsaydı, 5-dən böyük olsaydı, biz 8-i artırıb 9 edərdik. Cavab oldu 38000. Və deyir ki, bu 38000-i də 250 dəfə azaltmaq lazımdır. Yəni, bölürük 250-yə. Bunu da hesablasaq görək ki, cavabı edir 152. Düzgün cavab olur C bəndində. Keçirik 11-ci sualımıza. Qalıqlı bölməyə aid olan bir sualdır bu da. Qeydlərimizi silirik. Ədədi 5-ə böldükdə alınan natamam qismət qalığın ən kiçik qiymətindən 2 dəfə böyüdür. Bu ədədi tapmaq lazımdır. Tutaq ki, bir x ədədidir. Bu x ədədini 5-ə böldükdə alınan natamam qismət qalığın ən kiçik qiymətindən 2 dəfə böyüdür. Mənimlər, qalığın ən kiçik qiyməti neçədir? 1-dir də, düzdür. Deməli, burada alınan natamam qismət 1-dən 2 dəfə böyüdür, yəni 2-dir. Başa düşürük. Yəni, 1-dən bizə deyir ki, qalığın ən kiçik qiymətindən 2 dəfə böyüdür. Qalıq da ən kiçik 1 ola bilər, 1-dən 2 dəfə böyüdür, elə 2 deməkdir. Deməli, burada natamam qismət olacaq 2 və qalıq da olacaq 1. Qalıq da olacaq 1. İndi bunu da bu ədədi x ədədini də tapmaq üçün neynirik? 5-i vururuq 2-yə, o da edir 10. Üzərinə də həmin 1 qalığı gəlirik, cavab edir 11. 11 də C bəndində verilib. Gəlirik 12-ci sualımıza. Hovuz bir boru ilə 4 saata dolur, ikinci boru ilə isə 5 saata boşalır. Hər ikisi eyni vaxtda açılarsa, hovuz neçə saata dolar? Mənimlər, bax, 4 saata dolursa, demək biz bunu 4-də 1 götürə bilərik də. 1 saata 4-də 1 dolacaq. 4-də 1. İkincisi isə 5 saata boşalır. Boşalır deyirsə, çıxma qoymalıyıq. Yazırıq 5-də 1. Tərsinə çeviriyə bilin ki. Bərabər qoyuruq, bunları hesablayırıq. Ortaq məxrəcə gətirmək üçün biz bu ikisinə 20 yaza bilərik. 20-ni 4-də böldüyü də 5 qalır, 5-ə böldüyü də 4 qalır. Burada isə 5 çıxılsın 4 qalacaq. Yəni, 20-də 1 qalır. Və axırda neynirdik? Aldığımız cavabı tərsinə çevirirdik. 20. Deməli, hovuz neçə saata dolacaq? 20 saata, düzgün cavab da B bəndi. Gəlirik 13-cü məsələyə, maraqlı bir məsələdir. Turist atla yolun 7-də 4 hissəsini getdikdən sonra qalan 15 kilometr yolda piyada gedib. Deməli, bir qədərini atla gedib, qalanını piyada gedib. Turistin getdiyi bütün yolun uzunluğu neçə kilometrdir? Bütün yol axtarıq. Əvvəlcə nəyə baxaq? Baxın, 7-də 4 hissəsini getmişəm. Bir də nə qədərsə yolum qalıb. Bu da 15 kilometrdir. Əgər mən bunun 7-də 4 hissəsini, bir dəqiqə səhv yazdıq, 7-də 4 hissəsini getmişəmsə, nə qədəri qalıb? Deməli, 7-də 3-ü qalıb da. Çünki bunun bütövü 7-də 7-dir. Bütün yolun hamısı 7-də 7-dir. Bunun 7-də 4-ü gedilibsə, 7-də 3-ü qalıb. Və bizə deyir ki, qalan yol 15 kilometrdir. Biz də yaza bilərik ki, əgər bunun 7-də 3 hissəsi, 7-də 3 hissəsi 15 kilometrdirsə, bəs bunun 7-də 4 hissəsi nə qədərdir? Getdiyi yolu da tapaq da. 7-də 4 hissəsi nə qədərdir? Bunu da tapmaq üçün, buradan bu tənasübdən x-i tapmaq üçün, bax belə yaza bilərik. Gəlin, kənarda yazaq ki, qaçılmayasınız. X bərabərdir. Biz 7-də 4-ü vururuq 15-ə. Daha sonra da bölürük 7-də 3-ə. Belə bir ifadə alınır. Bunu hesablamaq üçün
X bərabərdir. 7-də 4-ə 15-ə vuranda elə olur 7-də 60. Onu da bölmək istəyirsə 7-də 3-ə tərsinə çeviririk. 3 gəlir aşağı, 7 qalxır yuxarı. Bu 7-lər ixtisar gedir. 60-ı da 3-ə böləndə cavab qalır 20. Amma tələsmirik. Bu 20 gedilən yoluydu. Gedilən yoluydu. Biz 7-də 4 hissəni tapdıq. 20 gedilən yoldursa, 15 kilometrede yol qalıbsa, toplayanda eləyəcək 35 kilometr. Yəni düzgün cavab olur C bəndi. Gəlirik 14-cü sualımıza. Kvadratın tərəfinin uzunluğu 7 santimetr artırdıqdan sonra perimetri 72 santimetr oldu. Əvvəl verilən kvadratın tərəfinin uzunluğunu tapın. Bak, biz burada nəyə baxmalıyıq müəllimlər? Əsasən buna diqqət edək ki, eğer mən bu kvadratın bir tərəfini, baxın uzunluğunu deyir, 7 santimetre artırandan sonra 72 olubsa, yəni hər tərəfi 7 santimetre artırmışam da, çünki kvadratın bütün tərəfləri eynidir. Bax, bu A'dırsa, bu A'dırsa, hamısı A'dır. Biz bu A'nı 7 vahid artırırıq və bunun perimetri 72 santimetre olur. 4 tərəfi var. Hərəsi də 7 santimetr artır. Biz də 4-ü 7-yə vururuq, tapırıq ki, ümumi 28 santimetr artım var. Və bu 72-dən, perimetrdən çıxaq bu artımı. Görək, əvvəl perimetr nə qədər olub? Cavab edir 44. Əvvəl perimetr 44 olub. Və bizə deyir ki, onun əvvəlki uzunluğunu tapın. Bunun perimetri 44-dürsə, deməli 4 tərəfi də varsa, 4-ə bölüb bir tərəfini tapa bilərik. Düzgün cavab edir 11, yəni A bəndi. 15-ci sualımız, yəni çevirmələrə aid olan bir sualdır. Bütün qeydlərimizi silək buradan. Deməli, 2-də 1 kilometr, üzərinə gəlsin 3000 santimetr, çıxılsın 5000 millimetr və üzərinə gəlsin 7 metr. Bunu ifadə eləməliyik biz desimetrlə. Bəs nə yadımıza düşür? Bizim bir cədvəlimiz var idi, onu burada yazaq. Millimetrdən sonra gəlir santimetr, daha sonra desimetr, sonra metr, sonra da kilometr. Bunların arasında 10-10 fərq var idi. Bax, bunları yazaq. Amma bir dənə axırda metrlə kilometrin arasında 1000 qədər fərq var. 1000 dəfə fərq var. Bu sxemdən istifadə edərək bu məsələni yazmaq olar. Amma biz hamısını metrə çevirək və axırda onu da desimetrə çevirək. Yəni birinci biz metrə çeviririk. 2-də 1 kilometr nə deməkdir? Əgər bizim 1 kilometrimiz 1000 metrdirsə, 2-də 1 də onun yarısı deməkdir. 1000 metrin yarısı edir 500 metr. Gəlin bunu yazaq, elə ayrı-ayrı yazaq. 2-də 1 kilometr bərabərdir 500 metrə. Bax, bunu yazdıq. Sonra burada 3000 santimetr var. 3000 santimetri də biz metrə çevirmək üçün 100-ə bölərik. 100-ə böləndə də bu edəcək elə 30 metr. Niyə görə belə elədik? Bax, santimetr buradadır, metr isə buradadır. Nə qədər fərq var? 10 burada, 10 burada. 100 qədər fərq var. Sonra 5000 millimetri isə, 5000 millimetri isə metrə çevirəndə edəcək 5 metr. Çünki millimetrlə də metrin arasında 1000 qədər fərq var. 1000-ə böldük, oldu 5. İndi bu yazdıqlarımızı sadəcə toplamaq lazımdır. 2-də 1 kilometri 500 tapmışıq. Yazırıq 500 metr. Üzərinə gəlsin, 3000 santimetrdə 30 metr tapdıq. Yazılsın 30 metr. Sonra çıxma işarəsi var, 5 metr. Axırda da özü bizə üstəgəl 7 metr verib. Və bunu da ümumi toplasaq görərik ki, burada 532 metr eləyir. 532 metr. Bunu da desimetrə çevirmək üçün neyirik? 532-ni vururuq ona. Ona vuranda eləyəcək 5000. 320 düzgün cavab edir A bəndində. Baxırıq 6-cıya. 6-cı şifahi bir sualdır. Nəzəri bir sualdır. İfadələrdən neçəsi doğrudur? Kvadratın 2 simmetri oxu var. Bax, bu səhvdir. Bu artıq səhvdir. Çünki kvadratın 4 simmetri oxu var. Düzbucalının 4 simmetri oxu var. Bu da səhvdir. Çünki düzbucalı da 2 ədəddir. Rombun 4 simmetri oxu var. Bu da səhvdir. Romda 2 simmetri oxu var. Çevrənin sonsuz sayda simmetri oxu var, bu düzdür. Bir də bərabər tərəfli üç bucağın 3 simmetri oxu var, bu da düzdür. Neçəsi doğru oldu? İkisi, yəni düzgün cavab olur B bəndində. Baxırıq 17-ci sualımıza, mərtəbə sinifə aid olan bir sualdır. Bütün qeydləri siləndən sonra. Baxırıq bu ədədin minliklər sinifinin rəqəmləri hasili ilə
yüzlülük mərtəbəsindəki vahidlərin sayının cəmini tapın. Hissə isə gedək, əvvəlcə minliklər sinfinin rəqəmləri hasilini bir dənə tapaq buradan. Baxın, siniflərə bölməli olsaq bunu, bir dəqiqə. Baxın, siniflərə böləndə 3-3 qruplaşdırırıq həmişə. Bu olur təkliklər sinfi, amma ikinci işarə elədiyimiz olur minliklər sinfi. Burada isə 458 dayanıb. Bunun da rəqəmləri hasili nə deməkdir? 4-ü vururuq 5-ə, sonra da vururuq 8-ə. Bunun da cavabı edir 160. Bu 160 ilə nəyi toplamalıyıq? Yüzlük mərtəbəsindəki vahidlərin sayına. Yüzlük mərtəbəsi hardadır? Baxın, təklik, onluq və yüzlük. Yüzlük mərtəbəsinin neçə vahidi var? 2. Hansı rəqəm dayanıbsa onu götürürük. Yəni, bu 160 ilə 2-nin cəmi neçə eləyəcək? 162. Düzgün cavab C bəndindədir. Gəldik 18-ci sualımıza. Eni 6 metr, uzunluğu isə 8 metr olan düzbucaqlı formalı otağın döşəməsinə 4 cm enində və 4 desimetr uzunluğunda parket döşəndi. Cəmi neçə ədəd parket işləndi? Təsəvvür edin ki, bir otaqdır. Düzbucaqlının içərisində biz elə düzbucaqlı formasında fiqurlar düzürük. Ona görə böyük otağın bir biz sahəsini tapaq. Buna S1 yazıram, yəni otağın. Eni 6-dır. Burada qeyd olunub, eni 6 metrdir. 6-nı vururam uzunluğuna, yəni 8 metrə. 6-nı da 8-ə vuranda cavab edir 48 metr. Amma biz santimetrə çevirək bunu. Çünki santimetrlə lazımdır bizə axırda. Ona görə elə əvvəlcədən bunları silək. Bu 6 metrin yerinə birbaşa 600 yazaq. Yazırıq 600. Vurulsun 8 metrin yerinə də birbaşa 800 yazırıq. Və bunu hesablasaq görək ki, cavab edir 480 min. 480 min. Və bu oldu otağın sahəsi. Bir də parket var. Parketin də eni 4 cm-dir, uzunluğu 4 desimetrdir. Bunu da hesablamaq üçün bir S2 yazaq ki, yəni parketin sayısını hesablayırıq. 4 cm, 4 vurulsun, 4 desimetrdə 40 cm-dir. Ona görə 40-a vuraq. 4-ü də 40-a vuranda edir 160. İndi biz bu böyünün sahəsini kiçiyin sahəsinə bölsək, taparıq ki, neçə dənə yerləşir də. Ona görə 480 mini bölürük 160-a, cavab edir 3000. 3000 də hardadır? Y bəndindədir. Düzgün cavab olur Y bəndi. Baxırıq növbəti sual 19-cu suala. 4 ardıcıl tək natural ədədin cəmi 240-dır. Bu ədədlərdən ən kiçiyi ilə ən böyüyünün cəmini tapın. Biz bilirik ki, tək ədədlər 2-2 artır. Məsələn, tək ədədlər necədir? 1, 3, 5, 7. Sonra da 9. Görürük ki, 2-2 artar-arta gedirlər. Deməli, bunların arasında 2 vahid fərq olmalıdır. Və 4 ardıcıl tək natural ədəd varsa, tutaq ki, bunların ən balacası x-dir. Bundan sonra gələn x üstə gəl 2-dir. Bundan sonra gələn x üstə gəl 4-dür. Bundan sonra gələn də x üstə gəl 6-dır. 2-2 artmalıdır bunlar. Və bizə deyilir ki, bunların cəmi 240-dır. Biz də bunları toplasaq, bax, neçədən x var? 4 dənə x var, yazıram 4x üzərinə gəlsin. 2 ilə 4-ü toplayanda 6, 6 ilə də 6-nı toplayanda eləyir 12. Bərabər eləyirik bunu 240-a. 4x bərabər olacaq, 240-dan 12 çıxanda eləyir 228. X də bərabərdir, 228-i 4-ə böləndə 57. Bax, bu 57 oldu bizim balaca ədədimiz. Bundan sonra gələn deməli 59 imiş. Sonra 61 imiş, o biri də 63 imiş. 2-2 artmalıdırlar. Və bizə şərtdə deyir ki, ən kiçik ilə ən böyüyünün cəmini tapın. Ən balacası bunların 57 idi, ən böyüyü də 63-dür. Bunları toplasaq görək ki, cavab eləyir 120. O da Y bəndindədir. 20-ci sualda bir ifadə verilib, bunun qiymətini tapmalıyıq. Qiyməti tapmaq üçün də əvvəlcə ilə mötərizənin içərisində olan əməli yerinə yetirmək lazımdır. Yəni, burada 4015-in üzərinə 219 gəlir isə, bunun cavabı edir 4234. Bunu vururuq 2-yə, sonra çıxırıq, 178-i də 3-ə vuranda cavab edir 534, sonra da bundan 2000 çıxırıq.
Sadəcə bax bunu hesablamaq lazımdır. Bunun da cavabı çıxmalıdır. 5934. Kalkulyatorla da rahat hesablaya bilərsiniz. Adi qaydada da hesablaya bilərsiniz. Bu da düzgün cavab A bəndində verilib bizə. Növbəti sual 21-ci sualdır. Perimetri bərabər tərəfli üçbucağın perimetrinə bərabər olan kvadratın sahəsi 144 cm kvadratıdır. Bərabər tərəfli üçbucağın bir tərəfin uzunluğu nə qədər olar? Məndə iki fiqurumuz var. Bir kvadratımız var, bir də bərabər tərəfli bir üçbucağımız var. Bu kvadratın sahəsi 144-dür. Yazıram S bərabərdir 144. Deməli bunun tərəfi necə olar? Yəni sahə düsturuna görə biz bilirik ki, onun tərəfinin kvadratı. Nəyin kvadratı 144 eləyər? 12-nin. Deməli bunun bir tərəfi 12-dir. Bəs perimetri nə qədərdir? Bir tərəfi 12-dirsə, 12-ni vururuq 4-ə eləyir 48. Bax, bu 48 kvadratın perimetridir. Həm də bərabər tərəfli üçbucağın perimetridir. Bunu məsələ özü bizə deyir. Bərabər tərəfli üçbucağın hər tərəfi bərabərdir. 3-ü də x-dir, 3-ü də a-dır və yaxud 3-ü də b-dir. Və bunun perimetri 48-dirsə, biz də yazırıq 3 vurulsun x bərabərdir 48. X də bərabərdir 48-i 3-ə bölündə cavab eləyir 16. 16 da hansı bənddə verilib? C bəndində. Gəlirik 22-ci suala. Yaş məsələsi. Hamının çox maraqla gözlədiyi yaş məsələsidir bu. Burada məmlə 3 dövr var. Sadəcə bu 3 dövrü qeyd etmək lazımdır. Bax, deyir ki, 6 il əvvəl ata oğlundan 5 dəfə böyüdü. Bu 6 il əvvəlin hissəsidir. Bir də 6 il sonra nə isə baş verib. İndi biz bunu belə qeyd etməliyik ki, 6 il əvvəl var. Bir də hal-hazırda var indi. İndi görək vəziyyət necədir. Və bir də bundan 6 il sonra var. 6 il sonra. Bizə deyir ki, 6 il əvvəl ata oğlundan 5 dəfə böyüdü. 6 il əvvəl deməli, bax bura yazaq ata, burada yazaq oğul. Ata 5 dəfə böyüdüsə, oğul x-dir, ata da 5x-dir. Bu 6 il əvvəldir. Bəs indi necə olar? İndi deməli 6 il keçməlidir indiyə gəlməkdir. Hərəsini 6 il əlavə edirik. 5x üstə gəl 6 ata olur, x üstə gəl 6 da oğul olur. Bəs 6 il sonra nə baş verəcək? Təzdən 6 il əlavə eləməliyəm. 5x üstə gəl 6-nın üzərinə yenə 6 gələndə olacaq 5x üstə gəl 12. X üstə gəl 6-nın üzərinə də 6 gələndə olacaq x üstə gəl 12. Deməli 6 il sonra yaşlar bu durumdadır. Belə bir vəziyyətdədir. Və deyir ki, atanın yaşı oğlunun yaşının 3 mislindən 2 vahid az olacaq. Oğlun yaşını, yəni x üstə gəl 12-ni 3 misli nə deməkdir? 3-ə vururuq. Sonra 2 vahid az deyirsə 2 çıxırıq. Bərabər edirik atanın yaşına. Yəni 5x üstə gəl 12-yə. Bunu da hesablamaq üçün biz elə vurub açmaqla istifadə edə bilərik. X-ı 3-ə vururuq. 3x. Üzərinə gəlsin. 12-ni 3-ə vuranda 36. Çıxılsın 2. Bərabərdir 5x üstə gəl 12. Burada 3x qalsın. 36-dan 2 çıxanda 34 edir. Bərabərdir 5x üstə gəl 12-yə. Sonra məhsulları bir tərəfə, məmulları bir tərəfə 34-dən 12-ni çıxırıq. Burada da 5x-dan 3x-ı çıxırıq. 34-dən 12 çıxanda cavab edir 22. O da bərabərdir 2x-a. Deməli, x neçə imiş? 22-ni 2-yə böləndə x edir 11. Amma tələsməyək. Bu x nədir, məmlər? X oğlanın yaşıdır. Bizə deyir ki, indi atanın yaşı. Bax, biz burada qeyd eləmişik ki, indi atanın yaşı 5x üstə gəl 6-dır. Bax, x-i yerinə qoymalıyıq. Deməli, biz də yazırıq ki, 5, daha x yazmırıq, 11 yazırıq, üzərinə gəlsin 6. Bunu da cavabı eləyər, 55-in üzərinə 6 gələndə 61. Bax, budur. 61 də hal-hazırda atanın yaşı. Amma bizə deyir ki, yaşının rəqəmləri cəmini tapın. Yəni, 6 ilə 1-i toplayın, cavab eləsin 7. Düzgün cavab deməndir. Biraz qarışıq məsələdir, amma dediyim kimi 6 il əvvəldə siz yerinə qoyursunuz, adlandırırsınız. Sonra indiyə görə 6 il əlavə edirsiniz və 6 il sonraya görə bir daha 6 əlavə edirsiniz. Və dediyi tənliyi qurandan sonra düzgün cavabı tapmaq olur. Baxırıq 23-cü suala. 3 yeşikdə 70 kq alma var. Qeyd edək, birinci yeşik bu olsun, ikinci yeşik, bir də üçüncü yeşik. Birinci yeşikdə 34 kg var. Yazırıq 34. İkinci yeşikdə isə üçüncü yeşikdən 6 kg azalma var. Mənimlə üçüncü yeşiyi bilmirik ki, düzdür. Bir dənə x deyək.
Amma ikidə isə üçüncüdən 6 kilogram az var. Yəni x çıxılsın 6 qədər. Və bilirik ki, bu üçünün cəmi eləməli 70 kilogram. Çünki bunu özü məsələ verir bizə. Gəlin toplayaq. 34 üzərinə gəlsin x çıxılsın 6. Üzərinə gəlsin x bərabərdir 70-ə. Bunu da həll eləmək üçün biz gəlin ayrıca hesablayaq. 34-dən bu 6-nı çıxanda eləyir 28. Bu x-ları toplayanda da üstəgəl 2x eləyir. Bərabərdir 70-ə. 2x da bərabər olacaq 70-dən 28 çıxanda cavab edir 42. X-ımız da bərabərdir 42-ni 2-yə böləndə 21. Deməli, 3-cü yeşikdə istədiyinə görə x adlandırmışıq da elə x-ı tapmışıq. Düzgün cavab olur A bəndi. Gəldik 24-də. 24-cü sualımız ABCD kvadratı verilib bizə. 4 bərabər kvadrata ayrılıb. Rənglənmiş hissənin sahəsi 32-dir məmlər. Bizə də ABC kvadratının tərəfini tapmağı tapşırıq veriblər. Bax, bu rənglənmiş hissə 32-dir. Bu hissədən 2 ədəd var da burada görürsünüz. Bax, rənglənmiş hissə bu ikisi bir yerdə 32-dir. Rənglənməmiş də var da, bunların sayı bir-birinə bərabərdir. Ona görə bu 32-ni vuruq 2-yə eləyir 64. Deməli, bunun sahəsi 64-dür. Sahəsi 64 isə bir tərəfi nədir? Yəni, sahə düsturu necə olur? A-nın kvadratı da düzdür. 64 nəyin kvadratıdır? 8-in. Cavab olur C məndə. Sadəcə nəyə diqqət edin? Rənglənmiş hissənin sahəsi deyirsə, ayrı-ayrı 32 yazmayın ha bunlara. Bu ikisi bir yerdə 32-dir. O birlər ikisi də bir yerdə 32-dir. Toplayanda eləyir 64. Və sonuncu sualımıza gəldik. Meyvə qurudularkən öz çəkisinin 10-da 4-ünü itirir. 60 kilogram meyvə qurusu almaq üçün neçə kilogram yaş meyvə lazımdır? Məmlər, bu məsələni belə həll eləmək lazımdır. Baxın, əgər bu öz çəkisinin 10-da 4-ünü itirirsə, nə qədər qalır? 10-da 4-ünü itirirsə, 10-da 6-sı qalır da, düzdür. Bizə də deyir ki, 60 kilogram meyvə qurusu almaq üçün neçə kilogram yaş meyvə lazımdır? Bax, bunun 10-da 6-sı qalır da, qalan da 60 kilogram meyvədir. Deməli, bunun 10-da 6 hissəsi əgər 60-dırsa, bəs özünə qədərdir? Üzr istəyirəm. Yəni, biz hissəsinə görə ədədi tapıraq. 10-da 6 hissəsi 60 olan ədəd axtarıq. Buna görə də 60-ı biz bölürük 10-da 6-ya. Yəni, 60-ı vururuq 6-da 10-a tərsinə çeviririk. Bunun da cavabı edir 100. Düzgün cavab B məndir. Bu qədər mənimlər, əgər hansısa sualı başa düşmədinizsə, rəylərdə qeyd edə bilərsiniz. Siz də bu tipli sınaqlardan, izahlardan yararlanmaq istəyirsinizsə, videomuzu bəyənin, paylaşın, kanalımıza abunə olun. Və əyani sınaqlarımız haqqında maraqlanmaq, əlavə məlumat almaq istəyirsinizsə, gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Növbəti video izahlarda görüşənədək.